Salam. Bugün həyat kitabəsini vərəqləyəcəyimiz şəxsiyyət haqqında çox danışılıb, çox söylənilib. Onu hər birimiz tanıyırıq. Qəhrəmanlığı bugün gənc nəslin hərbi vətənpərvərlik ruhunun formalaşması üçün dəyərli vasitəyə çevrilib bu şəxsiyyətin. Mənim bu insanla tanışlığım isə yazıcı jurnalistimiz Əhməd Məlim İsayevin Səni Kim Unudar adlı kitabını vərəqlədikdən sonra yarandı. Odur ki, gəlin bu kitabı açaq və vərəqləyək, bu insanla yaxından tanış olaq. O, 1919-cu il may ayının 30-unda Şəmkir rayonunun Qapanlı kəndində dünyaya gəlib. Söhbət öz qəhrəmanlıq salnaməsi ilə nəinki gəncəllərin, nəinki Şəmkir rayonunun Qapanlı kənd sakinlərinin, hətta bütün Azərbaycan sakinlərinin qəlbində iz buraxan Sovet İttifaqı qəhrəmanı İsrafil Məmmədovdan gedir. Onun doğulduğu illərdə Azərbaycan Xalq Cümhuriyyəti yenicə çiçəklənirdi. Hələ heç kəsin ağlına da gəlməzdi ki, Azərbaycan Demokratik Respublikasında dünyaya gələn Azərbaycanlı körpə nə vaxtsa SSR adlanan nəhəng bir dövlətin, daha doğrusu Dövlətlər Birliyinin yükünü çiynində çəkəcək, digər həmyaşıdlarından fərqlənəcək. Bəlkə də onun dillərdə dolanan rəşadəti anasının ona mirası olub. Çünki adi kənd zəhmətkeşi olan atası Məhərrəm kişi dünyasını dəyişdikdən sonra qəhrəman ana Gülsüm Əkbər qızı 4 oğul 1 qızını ərsiyəyə gətirmək üçün kişi hünəri göstərib. Uşaqlarını da götürüb kənddən çıxıb, gəlib Gəncəyə. Ağır bir istehsalat sahəsində işə düzəlib ki, övladları başqalarına möhtac olmasınlar. Gəncəyə gəlməkləri olubdu ki, atası rəhmətə gedibdi. Dayılarım da burada yaşayırmış, özündən böyük dayılarım. Hamısı burada Gəncədə yaşayırdı, anam burada yaşayırdı, bacısı. Ona görə onlar da köçdülər, gəldilər. Nənəm işə girifdi burada, nənəm işə gedib, dayılarım, o biri dayılarım da hamısı burada yaşayırdılar. O cümlədən də ən kiçik dayım İsrafil Məmmədov olubdu. Ona görə də nənəm götürdü, gəldi bura, Gəncəyə, burada yaşadılar. Bizim evdə, bacısının evində. Bir sual, nə qədər təəccüblü səslənsə də, bu gün də bəzi insanların dilində dolaşır. İsrafil Məmmədov harda dünyaya gəlib? Bəzilər yazırlar ki, qəhrəman Gəncədə doğulub. Digər yerdə isə oxuyuruq ki, İsrafil Məmmədov Şəmkir rayonunun Qapanlı kəndində dünyaya gəlib. Hətta onun dünyaya gəldiyi ərazi kimi Şəmkir rayonunun Çaparlı kəndi də göstərilir. Bütün bunların sədası isə, bu yanlışlığın sədası isə təbii ki 1941-ci ildən gəlir. Dekabrın 19-unda ilk dəfə rəşadətin müjdəsini ellərə yayan Pravda qəzetində yazılırdı ki, İsrafil Məmmədov Şamxor rayonunun Çaparlı kəndində anadan olub. Bəlkə də ilk günlərin çaşqınlığında uzaq Moskva necə deyərlər əyalət qəhrəmanının dəqiq ünvanını bilməyə bilərdi. Pisi odur ki, laqeydli yüzündən həmin yanlışlıq ciddi, hətta ən ciddi ədəbiyyatda da təkrar oluna-oluna bizim günlərə kimi gəlib çatır. 1975-ci ildə qələbənin 30 illiyi ərəfəsində Respublikada Elmlər Akademiyasının Tarix İnstitutu tərəfindən 2 dildə nəfis şəkildə buraxılan Azərbaycanın Qızıl Ulduzları adlı çox samballı kitab albomda da Çaparlı kəndinin adı çəkilir və hətta Azərbaycan ensiklopediyasının özündə də bəs əsl həqiqət necədir? Yəqini budur ki, İsrafil Məmmədovun əsli, soy kökü Şəmkir rayonunun Qapanlı kəndindəndir. Bacısı Sücayət deyərdi ki, ailəsi 1919-cu ilin burulğanında müvəqqəti Gəncəyə köçüb. İsrafil burada böyüyüb, burada oxuyub və burada da cəbhəyə yollanıb. İndi həm Qapanlı kəndinin sakinləri, həm də gəncəlilər onu öz eloğluları sayırlar. Elə Qapanlı kənd sakini, Məhərrəm kişinin söylədikləri də buna əyani misaldır. 80 yaşlı ağsaqqal deyir ki, o qəhrəmanı əyani olaraq görüb. İsrafil qəhrəmanlıq ünvanı aldıqdan sonra Gəncəyə, daha sonra isə Şəmkir rayonunun Qapanlı kəndinə gəlib. Bu uğurunu öz həmyerliləri ilə bölüşüb. Amma hər halda, elə qəhrəmanın anasına ünvanladığı bir məktubda göstərildiyi kimi, o Azərbaycanın hər qarışını sevib və bunun üçün canını verib. Mən burada, Novqorod yolunda öz qədim Gəncəmi qoruyuram.
Qapanlı da bizimdi, Pustinkada. Şəmkir də bizimdi Novqorodda. Gözəl Göygöl də bizimdi, Coşqun Nevada. Hamının bir düşməni var, o da faşizmdi. Məhv edək gərək. İsrafil Məmmədov iki analıdır. Həm Gəncəlidir, həm də Şəmkirin Qapanlı kəndindəndir. İsrafil Məmmədovun Gəncəyə köçməyi dövrün o ziddiyyətli bir təzadları ilə bağlı olub. 19-cu ildə erməni-müsəlman ən müthiş dava dövrlərində hələ baş götürüb özünə sığınacaq bir yer tapırdı. İsrafilin anası da artıq bugün sabah o övlad dünyaya gətirmək imkanında olub. Belə bir vəziyyətdə onlar köçüb gəliblər Gəncəyə. Mən biləni bu çay qırağı sahəsində Hacı Məlikli tərəfdə onların tanışları olub. Onu dəqiq bilmirəm, belə deyirlər. Və burada ana köçünü boşaldıb, oğul olub, İsrafil Məmmədov burada anadan olub. Görünür 20-ci ildə, 21-ci illərdə dünya biraz durulanda, Sovet hakimiyyəti gələndə bunlar da öz vətənlərinə qayıdıblar. Demək, tarixdə bəlli olan budur ki, İsrafil Məmmədov Qapanlıdandır, gəlib Gəncədə anadan olub və sonra da gedib ilk orta təhsilini Gəncədə, Qapanlıda alıb və yenə gəlib Gəncədə sənət məktəbində oxuyub ilk təhsilini də orada alıb. Onun Gəncəyə gəlməyi yalnız bununla bağlı olub. 20 yaşlı gənc İsrafil 1939-cu ildə əskərliyə gedəndə cavan idi hələ. Sevib sevilən vaxtı idi. Lakin o, hər şeydən əvvəl əskərlik borcunu vermək barədə düşünürdü. Əvvəlcə Qapanlı kənd orta məktəbində, sonra isə Gəncə şəhər bir salı orta məktəbdə oxuyan gənc İsrafil sonralar Gəncədəki sənət məktəbini bitirir. Elə hərbi hissiyədə Gəncədən yollanır. Özü də könüllü. İsrafil 2 il idi xidmət edirdi. Bərkdən boşdan çıxıb, əməlli başlı bərkimişdi. Fiziki cəhətdən güclü və idmanı sevən İsrafil Məmmədov qısa müddətdə nümunəvi əskər, cəsur döyüşçü kimi də ad çıxarmışdı. Onun əhvalı doğma və əzizlərinə yazdığı məktublarda aydın duyulurdu ki, həmin məktublardan da biri bacısı Sücayətə ünvanlanıb. Bacıcan, söz var ki, yenə də Litvaya qayıdıram. Gözəl yerlərdir. Heç yadımdan çıxara bilmirəm Litvada keçirdiyim günləri. Təzəlikcə serjant rütbəsi almışam. Belə-belə işlər. Qardaşın İsrafil indi Bayavoy komandir adlanır. Döyüş və siyasi hazırlıq əlaçısı olmuşam. Komandir hər iclasda mənim yaxşılığım barədə danışır. Bir pis işim var ki, hələ də utancaqlığım davam edir. Çıxışlarda bulunmuram. Heç yanda durub danışa bilmirəm. Əlaçı olduğum üçün bu günlərdə 25 manat pul mükafatı almışam. Daha nə yazım? Salamat qal. Anam dediyinə görə elə anadan olandan o çox qoçaq belə şey, özü də namuslu belə şey oğlan idi. Bir adam məsələ üçün onun yanında artıq əksik hərəkət eləyə bilməzdi. Uşaqlıqdan elə qoçaq olubdu. Həməşə yazırdı ki, bax məndən narahat olmuyun, şey olmuyun. Mən qoçaq oğlanam, özünüz bacı yaxşı bilirsən ki, mən nə cürə oğlanam. Mən sizi heç vaxtı şey eləməyəcəm də, məsələ başınızı uca eləyəcəm mən. Demirdi ki, qəhrəman olacam. Deyirdi, mən qoçaq oğlanım, məndən heç vaxtda narahat olmayın, şey olmayın. Elə də elə oldu. Hər məktubda beləcə xoş sözlər, xoş əhval. Hər gün onun uğuruna bir uğur da əlavə olunurdu. 1941-ci ilin iyun ayı. İsrafilin keyfi yenə köküydü. Gəncəyə məzuniyyətə gəlməyə hazırlaşırdı. Elə bu məqsədlə dostları yığışıb onun üçün xudmani bir məclis də düzənləmişdilər. Lakin səhər tezdən qanlı qadalı döyüş yolları başlanılır. İsrafil qəhrəmanlığa doğru getdiyi yolda bu yolları uğurla fəth etməli idi. Və demək olar ki, o bu işin öhdəsindən layiqincə gəlir. 41-ci ildə Rus ordusu, Sovet ordusu almanların qabağından çəkilirdi.
hələ biz hücuma keçməmişdik və ordu artıq gəlib Novqorod'da, Moskva ətrafında çatmışdı. Almanlar Moskva ətrafına çatmışdılar. Orada da Pustinka adlı bir kənd var. İndi kənd qalmayıb, deyirlər. Orada Novqorod'da, bu Pustinka kəndində qərargahların, Rus-Sovet qoşullarının mühüm qərargahı olub. Və buna da tapşırıb, bu leytenant olub, buna da tapşırıblar ki, bu qərargaha rəhbərlik eləsin, bunun da atıcıları olub. Təxminən 15-20 nəfər. Mən bunu sənədlərdən belə qərara gəldim. Və almanlar gəlirlər, yaxınlaşırlar. Bunun da o bayaq dediyim mərdliyi, qorxunmazlığı budur ki, Rus qəzetlərin də yazdığına görə, onlar da belə deyirlər. Ay uzaqdan olan tık atsınlar, qorxusunlar belə. Bu da deyib uşaqlar, çəkinməyin, dayanın, mən deməmiş, heç kəs atmasın. Ruslar da görüblər, belə almanlar da görüblər ki, burada bir dəstə fağır adam oturub. Nə hücuma keçə bilirlər, nə bir şeydir. Çox yaxınlaşıb, azca bir 30 metr qalanda, bir 30 metr oraya məsafə qalanda komanda verib, başlayıblar almanları qırmağa. Ani olaraq bir saatlik, saat yarımlık döyüşdə sonra sayıblar 72 nəfər almanı bu o dünyaya göndərib. İçində də bir neçə zabit olub. Və qərargah müdafiə olundu. Qərargaha girə bilmədilər. Almanlara bəlkə də Sovet İttifaqında İkinci Dünya Müharibəsində verilən ən böyük cavablardan biri buydu ki, qəfildən qısa bir mühafizəçi dəstəsi 72 nəfər, orada sənədlərdə gedir, 72 nəfər adamı məhv eləyib və postu da xilas eləyib. Bu döyüşdə İsrafil Məmmədov və onun əskərlərinin əksəriyyəti yaralanır və bir çoxları da ölür. Demək, İsrafil Məmmədov atdığı hər güllə bir düşman əskərini məhv edir. Bu yaralılar, demək, bunun tapancasına güllə qoyurlar və bu tez bir sərras atışla hər atışında bir düşman əskərini məhv edir. Hətta deyilənə görə o səngər olur. Bu, o qədər bunun adamları az olur ki, İsrafil Məmmədov bir 50 metr o üzə yürür, atır, 10 metr bu üzdən atır, keçir sağ tərəfə, sol tərəfə. Yəni, hər tərəfdə səngərin hər arasında yəni bizim əskərlər var deyin. Artıq Sovet qoşunları ora daxil olanda baxırlar ki, tək İsrafil Məmmədov 73 faşist əskər və zabitini məhv etmişdi. 1941-ci ilin dekabr ayının 11-də buna Sovet İttifaqı qəhrəmanı adı verirlər. O vaxtı indi bizdə olmayan bir cəhət. Müharibə 41-ci ilin dekabrın 3-də dediyimiz hadisə baş verib. 43-cü ilin dekabrın 15-də Şimal-Qərb cəhfəzinin komandanı general bunun hüzuruna gəlib, Kuroçkin bunun hüzuruna gəlib və o vaxtı belə bir qayda var imiş. Bir adam ki, qəhrəmanlıq göstərir, müəyyən bir sücaət göstərir, geniş yaradıcı qrupu bura göndərirlər. İçində jurnalist olub, şair olub, kino çəkənlər olublar, rəssamlar olublar, tarixçilər xüsusən olublar və bu dəstə gəlib, bunların sücaətini qələmə alıblar. Bunların yazılarını mən oxumuşam. O vaxtı Komsomolun Mərkəzi Komitəsinin arxivində böyük bir sənəddir. Mən həm şeir yazılıb orada, həm o hünəri təsvir olub. Ruslar bunun şücaətini heyranlıqla yazırdılar. Ruslar yazırdılar ki, heç kəs inanmazdı ki, bu balaca bir dəstə o boyda almanların qabağında belə şücaət göstərə bilərlər. Və o sənədlər hamısı rəsmiləşib, general da ona cəbhənin özündə, ayın 3-də qəhrəman olub, 15-də artıq operativliyə fikir verin. Bunun Lenin Orden və Qırmızı Ulduzu general özü təqdim edir və general da o qədər bunun hünərinə, sücaətinə vurulubmuş ki, öz döyüş avtomatında buna bağışlayır. Nə yaxşı ki, bu dediklərin hamısı o vaxtı lentə alınıb. Moskvada Podolski hərbi böyük bir arxiv var Podolskidə. Mən orada o lentləri görmüşəm, onda o şəkilləri görmüşəm.
O vaxtları hətta yerli icra hakimi, yerli hakimi orqanlarından birgə o nəqləri də biz gətirib muzeyə vermişdik ki, görsünlər İsrafil Məmmədovun hünəri necür olub. Onun bayaq dediyim kimi Azərbaycanlının o qədər dəhəli o vaxtı çoxdur üzdə olmayan Azərbaycan bu hünəri rusları heyran eləmişdir. Rusiyanın özündə də bu ilk Sovet İttifaqı qəhrəmanlarından biridir. Azərbaycanlardan biri ilk Sovet İttifaqı qəhrəmanı rusların arasında da çox da olmayan qəhrəmanların birincisidir. Ona görə Pravda qəzeti, Krasnaya Zvezda qəzeti, İzvestiya qəzeti o vaxt çox nüfuzlu qəzetlər. Orada çox yüksək dövlət səviyyəli adamlar çıxış eləyirlər ki, əgər cəbhədə qalib gəlmək istəyirsinizsə, əgər hünər göstərmək istəyirsə, Azərbaycanlı balası İsrafil Məmmədovdan nümunə götürün. İsrafil Məmmədovdan nümunə götürün sözləri. Məqalələrin başına çıxarılmışdı, mən onların surətlərini də gətirib götürmüşəm. Onun qəhrəmanlığı belə olub. Sevincdən, həyəcandan qəlbi çırpınan İsrafil Məmmədov inamla deyir, mənim 22 yaşım var, indi həyatımın əsl mənasını daha çox faşisti məhv etməkdə görürəm. Nə qədər ki sağam, mən bu amalla faşizmə qarşı vuruşacağam. General gülümsüyür, qəhrəmana, üç diskli, öz şəxsi avtomatını bağışlayır. Sonra qarabuğdayı gənci başdan ayağa süzərək zarafatyana bir şəkildə dillənir. Əgər siz bir diskli avtomatı 3 dəfə dolduraraq 70 faşisti öldürmüsünüzsə, onda adi hesablamaya görə 3 disk ilə 210 Hitlerçini qıra bilərsiniz. Vətən mənə Sovet İttifaqı qəhrəmanı kimi yüksək ad vermişdir. Təşəkkürümü bildirmək üçün söz tapmıram. And içirəm ki, son nəfəsimə, son damla qanıma qədər düşmənlə vuruşacam. And içirəm ki, murdar faşistlərə amansız divan tutacam. Torpaqlarımız işğalçılardan təmizlənənə qədər Hitlerçiləri əzəcəm. Bəli, bu hadisə dekabr ayının ilk günlərində yaşanır. Ayın 11-də isə SSR Ali Soveti rəyasət heyətinin fərmanı ilə həm yerlimiz, Sovet İttifaqı qəhrəmanı adına layiq görülür. Elə Gəncədə də bu xəbər böyük coşqu və sevinç hissləri ilə qarşılanır. 1941-ci ilin dekabr ayında döyüşən ordudan Gəncəyə xoş bir xəbər gəlir. Şimal-Qərb cəbhəsinin siyasi idarəsi sizdən xahiş edir. İsrafil Məhərrəmoğlu Məmmədovun 3-cü Vağzal küçəsindəki 39 nömrəli evdə yaşayan ailəsinə xəbər verin ki, onların oğlu bizim cəbhənin döyüşçüsü faşist işğalçılarına qarşı döyüşlərdə igidlik göstərdiyinə görə Sovet İttifaqı qəhrəmanı adına layiq görülmüşdür. Beləcə, həmyerlimizin adı hünər və rəşadət rəmzinə çevrilir. Krasnaya Zvezda qəzeti misilsiz hünərdən iftiharla söhbət açır. Döyüşçüləri ondan nümunə götürməyə çağırırdı. Azərbaycan xalqı öz şanlı oğlunun qəhrəmanlığı ilə fəxr edə bilər. Onun igidliyinə Sovet İttifaqının bütün xalqları heyran olublar. Soruşsalar ki, döyüşdəki xalqlar dostluğu nədən ibarətdir? İnamla, iftiharla deyə bilərik. Sovet İttifaqı qəhrəmanı Məmmədova və onun yoldaşlarına baxın, baxın və ibrət götürün. Döyüş meydanında da belə düşünür, belə danışırdılar. Elə qəhrəmanın vətənində də bayram ovqatı yaşanırdı. Ağır yaralandıqdan sonra hospitalda müalicə olunan İsrafil Məmmədov Gəncəyə gəlir və bu şəhərdə böyük izdihamla qarşılanır. Artıq ondan tək döyüşçülər nümunə götürmürdülər. Məmmədovçular da arxa cəbhədə geniş vüsət almışdı. Hər kəs uğura doğru getdiyi yolda öz işində məhz İsrafil Məmmədova oxşamağa çalışırdı. Elə indi göstərdiyimiz kadrlarda İsrafil Məmmədovun Gəncəyə gəldiyi zaman çəkilib. Odur ki, gəlin bu kadrları tam orijinallığı ilə birlikdə izləyək. 1942-ci ildə cəsur qəhrəman doğma vətəninə qonaq gəldi. Vətəni ilə bərabər öz iyid oğlu ilə fəxr edən xoşbəxt ana, Kirabada gələn pəhlivan balasını birinci olaraq bağrına bastı.
bir Sovet gencinin kalbinde İsrafil Mehmetov kimi bir kahraman olmalı arzusu vardır. Odur ki Kirabad 6. Mektebin elaçı talebeleri kahramanı sonsuz bir sevinçle karşıladılar. Hem yerlilerinin vatana gelmesinden haber tutan binlerle kirabat zahmetkeşleri Lenin adına Kultura ve İstirahat Parkı'nda toplandılar. İsrafil sözüne böyle başladı. Her şey galibiyet için, her şey cephe için. Bu şuar altında kahraman Kızıl Ordu, kahraman arkayla birliğinde rehberin 1 May tarihli emrini yerine getirerek gaddar düşmanı darmadağın edeceğidir. Orjinkidze adına tokuculuk kombinatındaki mitingde İsrafil Mehmetov, zahmetkeşlerin yüreğinde vatan muhabbetini bir daha alavlandırarak demiştir. Ben dövüş vazifemi yerine getirerek uzak şimalda murdar faşistleri mahvetmeyle doğma vatanım Azerbaycan'ı müdafiye ettim. Burada arkada siz de 10 kat enerjiyle işleyerek vatan muharebesinin bütün cephelerinde gaddar düşmanın darmadağın edilmesi işine yakından kömek edirsiniz. Tarlalar ve üzüm bağlar arasında kahramanı hususi bir muhabbet ve iftiharla karşıladılar. Çalışmaya çağırarak demiştir. Bizim her birimiz öz sahasında kahraman olabilir ve olmalıdır. Cephe ile arkanın birliği, düşman üzerinde olan galibiyeti kazanmak için sarsılmaz bir kuvvedir. Kahramanın Bağmanlar qəsəbəsinin zəhmətkeşləri ilə görüşü yadda qalan bir xatirəyə çevrilmişdir. Bu görüşün təşəbbüskarı böyük hörmət və nüfuz sahibi olan qəsəbə sovetinin sədri Dəmir Sadıxov olmuşdur. Təntənəli qarşılanma mərasimindən sonra İsrafil Məmmədov onu müşahid edən xalq şairi Səməd Vurğun, görkəmli bəstəkar Üzeyir Hacıbəyev və başqaları bağlarda çalışan əməkçilərlə görüşmüşlər. Görüş zamanı qəsəbə sakinlərinin adından Dəmir Sadıxov öz səmimi təbriklərini qəhrəmana çatdırmış və eləcə də İsrafil Məmmədov qələbə naminə arxa cəbhədə fədakarlıqla çalışmaqlarını onlara tövsiyə etmişdir. 1942-ci ildə o Azərbaycana gəlir. 42-ci ildə bu evi ona hədiyyə verirlər. Bir müddət burada qalır. Ümumiyyətlə onun Azərbaycana gəlişi çox təmtəraqla qarşılanır. Bax bu şəkildə onu biz görə bilərik. Səfil Məmmədov bax belə bir şagirdlərlə, tələbələrlə, şagirdlər onu gülçəklərlə qarşılayır. Miting olur indiki meydanda, Azadlıq meydanında. Bax burada meydanda bu anası Gülsün xala çıxış edir. Xalq şairimiz Səməd Vurğun çıxış edir. Bax, bu da belə bir izdihamlı miting olur o 42-ci ildə. Bax, İsrafil Məmmədovu Azərbaycanda, ümumiyyətlə Gəncədə belə qarşılayırlar. Hətta o Şəmkirə, Qapanlı kəndinə də gedir. O doğma kəndinə, Qapanlı kəndinə cəmaatla, xalqla görüşə gəldi. Müəllimlər bizi yığdı, kəndin başına apardı cərgiyilə.
kəndin başında gözlədiyi İsrafil Məmmədovun yolunu. Bir az keçəndən sonra gördük ki, üç maşın gəlir, xırda maşın. Bizə çatmağa bir 10 metr qalmış maşını dayandırdılar. Bir də gördük İsrafil əvvəlcədən İsrafil Məmmədov maşından düşdü, gəldi müəllimlərlə öpüşdü. Şagirdlərlə də əl verdi, görüşdü. Sonra o maşına mindi, yenə maşına mindilər. Kəndin aşağı hissəsində onun bir qohumu vardı, Murad kişi adında. O, yaxşı sərras tüyən yatan idi. İsrafil Məmmədovun cavan vaxtı, yaxşı sərras tüfən yatmağı ona həmən Murad kişi öyrətmişdi. Ona görə həmən yerə getdi. Həm də eşitdiyimə görə, həmən Murad kişi oğlan məhlə əvvəlcə İsrafil Məmmədovun atası evi or olmuş. Ona görə həmən yerə getdilər. Sonra qara zurna dəf gətirdilər. Kalxozdan da iki yekə erkəklər gətdilər, kəsdilər. Yemək, içmək, onu oynayan İsrafil Məmmədov da oynadı. Çox qəşəng də oynamaq bilirdi, oynayırdı. Sonra Səməd Vurğun da onun yanındaydı. Gəldi, iş qutarandan sonra ona getməyə hazırlaşdı. Biz də bunun arxasında gəldik. İsrafil Məmmədov ağacın başında qovmuş bir quşa tapança atmaq istəyərkən Səməd Vurğun dedi ki, ver mən atım. Həmən tapançanı aldı, o quşa atdı, quşa da dəymədi, quş getdi. Beləliklə onu yola saldıq, çıxdı getdi. Hər yerdə İsrafil Məmmədovun şücaətindən söhbət gedir. Hər yanda onun hünərini alqışlayırdılar. SSR xalq artisti Üzeyir Hacıbəyov hamının ürəyindən xəbər verirdi. Azərbaycan xalqı böyük vətən müharibəsində öz qanını, şirin canını əsirgəmədən, vətəni insanlığın qəddar düşməni faşizmdən müdafiə edən, döyüşlərdə böyük rəşadət və qəhrəmanlıq göstərən İsrafil Məhərrəmoğlu Məmmədovla fəxr edir, öyünür. Həm yerlimizin rəşadəti barədə yazını oxuyanda mən onun şücaətinə heyran oldum. Belə şücaəti yalnız zəmanəmizin Koroğlusu göstərə bilər. Azərbaycan xalqının sevimli oğlu, Sovet İttifaqı qəhrəmanı İsrafil Məmmədova eşq olsun. Qəhrəmanın şərəfinə Şəmkirdə, Doğma Qapanlı kəndində, Gəncədə və başqa yerlərdə keçirilən mitinglərdə də eyni ilə bu sözlər səslənirdi. Hamı xalqın iki doğulu ilə fəxr etdiyini bildirir. Vətənə daim onu kimi sədaqətlə xidmət göstərməyə, qələbə naminə, əlindən gələni əsirgəməyəcəyinə söz verirdi. Gəncənin mərkəzi meydanında keçirilən ümumşəhər mitingi xüsusilə əlamətdar olub. Alovlu vətənpərvər Səməd Vurğunun coşqun nitqi əzəmətlə səslənib. Yoldaşlar, bizim İsrafil Məhərrəmoğlunun göstərdiyi böyük hünər doğrudan da bütün Azərbaycan xalqı üçün unudulmaz bir bayramdır. Həyat və səyahət üçün qəhrəmanlıqla vuruşmaq, xalqın və vətənin keşiyində durmaq hər insan üçün şərəf və namus deməkdir. Xalqımız öz yetirməsi olan İsrafilin adı ilə fəxr edir. Heç şübhəsiz ki, onun adı aşıqlarımızın şirin dastanlarında, şairlərimizin, söz ustadlarımızın əsərlərində illər boyu tərənnüm ediləcəkdir. Qəhrəmanla yaxın dost olan Səməd Vurğun, onun haqqında sonralar dillər əzbəri olan bir şeirini də yazır. Şair Nizaminin gözəl vətəni, qoynunda bəsləyib böyütdü səni. Oxşadı alnını ulduzlu göylər, açdı qucağını gül üzlü səhər. Bir yandan xoşbulaq, bir yandan qoşqar, bizim dünya görmüş o qoca dağlar. Kəpəzin göy gölün təmiz havası, qaylar döşündə qartal yuvası. O dağlar mülkünün min çoban səsi, Kəhriz başındakı çinar kölgəsi,
sənin qismətinə düşdü əzəldən, sinədən söz qoşub şeir düzəldən. İki dəli oğlumuzun döyüş rəşadətindən vəcdə gələn Azərbaycanın adlı sanlı ziyalıları İsrafil Məmmədova ürək sözlərini bu cür yetirirdilər. Qəhrəmanı iftiharla təbrik edənlər arasında Heydər Hüseynov, Məmməd Alim, Mikali Rəfili, Rəsul Rıza, Mircəlal kimi ziyalılarımızın da adlarını çəkmək olar. İsrafil Məmmədov haqqında mən çox, ən çox özünün vaxtında Səməd Vurğunun Qartal Balası şeiri çox indi də maraqlı qarşılanır, çox gözəl bir şeir yazmışdı. Sonra şəhərimizin tanınmış jurnalisti Əhməd Sayif onun haqqında çox gözəl bir kitab yazmışdı. Sonra mən adını bu dəqiqə unutmuşam, Kərim Kərimovun qardaşı İsrafil Bulağı adlı şeirlər, o çirklər, bir çox şeirlər yazılmışdı onun haqqında. Bu, doğrudan da Azərbaycan xalqının böyük, qüdrətli bir oğlu olmuşdu. Ona yazılanlar çox hələ də azdı. Mən xahiş edirəm bütün bizim Gəncədə yaşayan yazıçılarımızdan, şairlərimizdən onun haqqında geniş məqalələr və o çəkləri yazsınlar. Onun həyatı barədə bildiklərini gəlib bizim ailədən öyrənib və öz əsərlərində qeyd etsinlər. Böyük qəhrəmanın qəhrəmanlıq salnaməsini yarım saatlıq zaman çərçivəsinə sığdırmaq çətindir. İsrafil Məmmədovun digər özünə məxsusluqlarından, onun ölümünə rəvac verən amillərdən, hazırda Gəncədə yerləşən ev muzeyindən və qəhrəmana bugün verilən dəyərlərdən gələn verilişimizdə söz açacağıq. Odur ki, bir həftədən sonra eyni zamanda görüşmək diləyi ilə. Salamat qalın.